Sən gələyə, ayrılasan ondan. Necə yəni ayrılasın? Sən heç fikirləşirsən, nə danışırsan? Biz səndən axırıncı dəfə görüşürük. Öldürəcəm onu. Davada öyrənməsən. Biz orada can qoyanda olar, burada bizim nişanlarımızı yiyələniblər. Peşəkarlıq mənim üçün çox mühüm amildir. Hansı sahədə olursan ol, əsas peşəkarlıqdır. Yaratdığın obrazın tarixini bilməli, ona intellektual yanaşmalısan. Sadəcə söz naminə obraz yaratmaq yox, ümumiyyətlə, onun mahiyyətini anlamalısan. Xalq artisti Fəxrəddin Manafovun bu sözlərini bir sənətçi üçün qızıl düstur adlandırmaq olar. Fəxrəddin Manafov 1955-ci il avqustun 2-sində Xankəndində anadan olub. 1975-80-ci illərdə Azərbaycan Dövlət İncəsənət İnstitutunda təhsil alıb. 1976-78-ci illərdə Tədris Teatrında, 1989-93-cü illərdə isə Yux Dövlət Teatrında çalışıb. O, Park, Ölsən Bağışla, Təhminə, Gecə Qatarında Gətir, Otel Otağı, Gəm Pəncərəsi kimi ekran işlərində unudulmaz rollar yaradıb. Aktyorun ən çox sevilən rolu isə Təhminə filmindəki Zaurdur. Türk aktrisası Meral Konradla tərəf müqabilə olduğu bu film illər keçsə də yadaşlardan silinmir. Fəxrəddin Manafov həmin günləri və Meral Konradı belə xatırlayır. Həmin vaxt Meral böyük sevgi yaşayırdı. O bir kişiyə dərcəsinə aşıq olmuşdu. Meralın başqa bir kişiyə dərcəsinə aşıq olması məni özümdən çıxarmışdı. Onu özümə aşıq etməyi elə çox istəyirdim ki... Bağışla. Heç bilməzdim ki, belə qorxarsan. Sən Allah bağışla məni. Day, bacarmıram, Zaur. Bacarmıram. Bugün yenə zəng elədi. Ağzına gələni söylədi. Hədəliyir ki, məni məhkəməyə verəcək. KQB-yə yazacaq. Milisə xəbər verəcək. Day, nə bilim nələr. Mənim nə təqsirim var axı. Qayıt evinizə, Zaur. Mənim də canım qutarsın. Rahat buraxın məni. Day, bacarmıram, Zaur. Manafov səhnə danışığını, səhnə mədəniyyətini, səhnə plastikasını müəllimi Vaqif İbrahimoğlu'dan öyrənib. Dəfələrlə müsahibələrində ustadı haqda danışır, onu böyük sevgi və hörmətlə yad edir. Qızların sevimlisi olan Fəxrəddin Manafov tədris teatrında işləyən Vahidə Sadıxovaya aşıq olur. Fəxrəddin teatrda məşq zamanı Vahidə xanıma müəyyən sözlər deyərək sevgisini ifadə etməyə çalışır. Vahidə xanım isə buna o qədər də diqqət etmir. Bir gün həmin oğlanın teatrda baş rolda oynadığını görür. O vaxtdan onlar arasında sevgi macərası başlayır. Manafov evliliyə o qədər də ciddi yanaşmırdı. Təsadüfi deyil ki, Vahidə Sadıxova ilə 1979-cu ildə tanış olsalar da, 1987-ci ildə evlənməyə qərar verirlər. Həyat yoldaşı da etiraf edir ki, onlar bu evliliyin əbədi olmasına inanmırdılar. Hər kimiz evliliyimizin uzun müddət davam edəcəyinə inanmırdıq. Qohumlarımız, tanışlarımız bizim evlənmə xəbərimizə görə şok olmuşdular. Daim şoudan, bayğı verilişlərdən, ekran işlərindən uzaq gedən aktyor son illər tamaşalarda rol alır. Xalq artisti deyir ki, bəzi məsələrdə peşmançılıq çəkir. Məsələn, daha çox filmlərdə rol ala, daha çox tamaşalarda obrazlar yarada bilərdi. 62 yaşlı aktyorun hələ də gənclik arzusu ilə yaşayıb yaratmağa can atması, sənətin yeni hüdudlarını kəşf etməyə çalışması onun öz sənətinə necə böyük sevgi ilə yanaşdığını göstərir. İnanırıq ki, Fəxrəddin Manafov bundan sonra da yeni filmlərlə Azərbaycan kinematografiyasını zənginləşdirərək tamaşaçılarını sevindirəcək. Oğullar babalarının devamıdır. Dünyanın düzeni budur. Söylediğin çaresizlik. Ben bunu istemiyorum. Sen hanoğlusun! Ve han olacaksın. Senin kaderin bu. Kanımdan olmasaydın. Başını gövdenden çoktan ayırmıştım.